Azərbaycanın asan xidmət təcrübəsi Efiopiyada tətbiq ediləcək. Bu məqsədlə vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə Efiopiya Federativ Demokratik Respublikasının Dövlət Xidməti Komissiyası arasında əməkdaşlıq sənədi imzalanıb. İmzalanma mərasimində asan xidmətin əhalinin dövlət xidmətlərinə əl çatanlığının təmin edilməsində mühüm rol oynadığı bildirilib. Hazırda asan xidmət təcrübəsinin paylaşılması istiqamətində 20-dən çox ölkə və beynəlxalq təşkilatla əməkdaşlıq edildiyi də vurğulanıb.